Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilər, hörmətli tamaşaçılar. Bir neçə günlük fasilədən sonra yenidən sizinlə Mahmudlarda görüşürük. Mahmudlardan sizi salamlayıram. Hal-hazırda mən Mahmudlarda Atatürk və Barbaros küçəsinin arasında sizi yeni bir kompleksle tanış edəcəm. Bu kompleks ən məşhur inşaat şirkətlərinin sizə göstereceğim üçüncü binasıdır. O əlimlə göstərdiyim yeri artık sizə göstermişim. Dənizə sıfır. Bu isə onun əkiz qardaşıdır demək olar. İçi, çölü, hər tərəfi çox oxşuyur. Amma buradakı mənzil böyük mənzil olacaq. 3+1 dupleks göstereceğim sizə. İndi kompleksin içinə daxil olacağım. Komplekslərin adları, fərqləri, inşaat şirkəti, materiallar olsun, nələr olsun. Hamısı yəni eynidir. Bir də ən böyük fərq odur ki, o dənizə sıfırdır. Bu isə Atatürk və Barbaros küçəsinin arasındadır. 50 metrə orada Barbaros küçəsidir mərkəzi. Bu tərəfdə isə 200-250 metrə orada isə Atatürk küçəsidir. Yəni yerləşmə mövqeyi çox əla, sakit bir yerdə belə gözəl bina yerləşir. İndi içəri daxil olacaq, sonra mənzilə daxil olacaq. Deməli, əziz dostlar, girişdə 24 saat güvenliği, kapıda şlagbaum, burada menden sağ tarafta böyle güzel bir şeyler için özel hazırlanmış bir yer, sakinler onlara yemek verirler. Arazisi çok büyüdü, diğer komplekse, sahile sıfır olan komplekse müqayisede buranın arazisi çok büyüdü. İster park alanı olsun, ister havuz olan ərazi olsun, çox böyüdür. Burada uşaqlar üçün əyləncə yeri. Buradan sizə göstərim. Oğuz doğrudan da çox böyüdü. Binanın sonunda, hovuzun sonunda mangal alanı var. Və burada da duş. Binanın görünüşünü bu tərəfdən de göstereyim size. 13 mertəbəli binadır. Binanın 5 yaşı var. İndi içeri daxil olacaq. Bəli, əziz tamaşaçılar, devam edirik. Deməli, burada yaşıl görsənən yer arxasında böyük generator var. Yəni 13 mertəbəli binanı işıq ilə təmin edəcək böyük generator. Burada yenə də park alanı böyükdür. Burada kapalı yer velosipedlerin ve diğer balaca həcimli transportların saxlanması için yerdir. Arxada ise turnik var, ne bileyim, brus var, trinajor aletler. Bax belə, indi içeri daxil olacağım. Bəli, hörmətli tamaşaçılar, artık kompleksin içine daxil oluruq. Kompleks akşamlar yanır, həm çöl tərəfdən, həm iç tərəfdən. Çox gözəl patsvetkalarla, rənglərlə yanır. Bu heykəli artıq üçüncü dəfədir görürük. Bu inşaat şirkəti ilə mən çox sıx çalışıram. Burada kiralıq mənzillərimiz var, satılıq mənzillərimiz var. 1+1 olsun, 2+1 olsun, 3+1 fərqi yoxdur. Bugün sizə qeyd edeyim, yenə də 3+1 dupleks dairə göstərəcəm, mənzil göstərəcəm. Və belə, bu heykəli artıq biz üçüncü dəfədir görürük. Yəni burada da divarlar mozaika işlənilib, hər şey zövqlə. İnfrastruktura 5 ulduz səviyyəsindədir. Hər şey var burada. Bax belə. Kompleks 5 ulduzdur. Çox gözəldir. Aha, burada fitness otağına daxil oluram. Здравствуйте. Снимаем вас. Да, и мешки лима, но у меня, извините за беспокойство. Бәлі, бұра ади висидир. Кызылдан дейл, ама чок гөзелдир. Дедім, бәлкі мараклы олар гөстерим сізе. Бұрда үстамашасылар 2 дәне массаж отағы бар. İçeri girmirəm. Divarlara fikir verin, necə gözəl işləmələr. İndi isə qapalı hovuza daxil olaq.
Kapalı havuz, su istedir. El vurum. Böyle su istedir. Burada çalışır. Havalandırma sistemi çalışır burada. Güzel kapalı havuz. Sonra bakaq. İndi tamaşaçılar, ben daha bir maraqlı yere daxil oluram. Bütün komplekslərdə olduğu kimi burada da sauna, buxar odası və çox isti bir yer, Türk hamamı. Türk hamamı. Qeyd edirəm ki, sakinlər, bu komplekslərdə yaşayan sakinlər istədikləri vaxt, istədikləri zaman bütün bu aktiviteləri, bütün bu gördüyünüz sauna, hamam, Türk hamamı, kapalı havuz, her şeyi pulsuz istifadə edə bilirlər. Burada hörmətli tamaşaçılar, kapalı uşaq otağıdır. Uşaqların əylənməsi üçün, gözəl vaxt keçirməsi üçün nəzərdə tutulan otaq. Və qabaqda bizdə burada bilyard otağı var və TV room, yəni kinoteatr. Axşamlar ailənizlə tək gəlib kinoya, uşaqların sevdiyi multfilmlərə, cizgi filmlərlə və digər şeylərə baxa bilərsiniz. İndi isə yuxarı 13-cü mərtəbəyə mənzilə qalxacaq. Əziz tamaşaçılar, kompleks oradan da çox gözəldir, çox mühtəşəmdir, üstü açıqdır. Oradan günəş düşür, axşamlar daha da gözəl olur, yanır. Bu arada lift gəldi, liftə daxil oluram və 13-cü mərtəbəyə qalxıram. Deməli, əziz dostlar, əziz tamaşaçılar, kompleksin sonuncu 13-cü mərtəbəsindəyəm. Burada belə bir gözəl görüntü, burada bütün mənzillər, böyük mənzillərdir. Üst mərtəbədə dupleks, mənzərəli. İndi mənzilə daxil olacağım. 2 dənə lift var burada. Mənzil çox gözəldir. İndi göstərəcəm sizə. Bəli, hörmətli dostlar, hörmətli tamaşaçılar, mənzilə daxil oluram. Mənzil 13-cü mərtəbə, 5 illik bina, məşhur inşaat şirkəti. Mənzil hardasa 240-250 kvadrat metrdir. Çox şərh verməyəcəm, çünki burada hər şey zövqlə və çox gözəldir. Özünüz baxın. Yəni bu onu qeyd edeyim ki, tərs dupleksdir. Yuxarıda bax belə havalandırma sistemi. Tərs dupleks, yəni adətən duplekslər nərdivanla yuxarı qalxırsan. Burada əksinə girirsən içəriyə daxil olursan, sonra isə aşağıda iki otaq var, ora düşürsən. Yəni, tərs dupleks və düz dupleks var. Mənzərə möhtəşəm. Balkona çıxıram və bu mənzərəni siz özünüz baxın. Hər tərəf dağlar. Yəni, heç vaxt önü qapanmayacaq bir mənzərə burada var. Və əlbəttə ki, sağ tərəfdə dəniz. Dənizə məsafə 120-130 metrdir bu kompleksə. Aşağıda isə böyük uşaq parkı var. Bu da böyük müsbət haldır. Uşaqlarınız, yəni qapısının ağzında böyük bir park var. Yenidən içəri daxil olum, davam edeyim. Digər otaqları və aşağını göstərim sizə. Bu yuxarıdakı sanuzol. Hər şey qızılı. Rəngdə düzəldilib. Yüksək keyfiyyətli materiallardan istifadə olunur bu inşaat şirkətində. Amma onunla müqayisədə həmişə qiymətlər uyğun olur. Buradan da balkona çıxış var. Deməli, yuxarıda 2 sanuzul var, aşağıda 2 sanuzul var. Burada da balkon, bu artıq ikinci balkondur. Və yaxud baxdığımız digər balkonuydu. Bu isə bu dənizə daha yaxın var burada mənzərə. Dağ mənzərəsi olduğu kimi qalır. İndi nərdivanlarla aşağı düşək, aşağıya baxaq. Orada çox gözəldir. İki dənə də otaq aşağıda var.
Yusdur. Merdivanlar çok yaşaydı, bir bakın. Burada daha bir sanuzum. Bu diğer sanuzullardan farklı olarak burada vanna da var. Ve burada sağda bir otak. Ve burada iki otağa bir balkon var. Mənzərə yenə öz yerində. Hər iki balkondan mənzərə görsənir. Balkondan digər otağa daxil olum. Mənzil yenə qeyd edirəm 240-250 kvadrat metr, 13-cü mərtəbə, dənizə məsafə 120-130 metr, 5 illik bina, 5 ulduz səviyyəsində infrastruktura, hər şey var. Qiyməti isə 210 min avrodur. Belə bir ev üçün, mənzil üçün belə bir qiymət heç də baha deyil. Yəni burada normal sayılır. İstəyən olsa əlaqə saxlayın. Azərbaycandan olan dostlarımız, həm vətənlərimiz, sadəcə pasportunuzu götürməklə bir həftəyə mənzil sahibi ola bilərsiniz. Bir həftə, 10 gün, ən uzağı 15 gün davam edir proses. O da COVID-lə əlaqədar. Əvvəl 3-4 günə mənzil sahibi olmaq mümkün idi. Belə, çox sağ olun, var olun baxdığınız üçün. Gələn videolarda görüşənə qədər. Sağ olun.